Hallelujah ya Rabbim. Min şükürler olsun ya Rabbim. Bizim her günümüze, bugün de ya Rabbim, biz bir yumruq olaraq, biz bir bədən olaraq ya Rəbb, ya İsa Məsih, sənin huzuruna gəlirik. Sənin huzuruna yığışırıq. Sənə minnətdarlıq bildirmək üçün. Sənə ya Rəbbim alqış, izzət vermək üçün. Çünki bütün alqışa və bütün izzətə layiq olan yalnız yeganə var olan sənsən. Minnətdaram sənə Ata Tanrı. Halleluya ya Rəbbim. Halleluya ya Rəbb, ya İsa Məsih. Sən hər dəfə bizim huzurumuza, bizim qabağımıza elə bir insanları çıxardırsan ki, ya Rəbbim, yeni bir dirilişə ehtiyac olan, bu dünyanın çilkabından, bu dünyanın palçığından bezib həqiqəti axtaran, ya Rəbbim, ya İsa Məsih, sən hər kəsə toxun. Kimin ürəyinə sənin kəlamın, ya Rəbbim, toxumu əkilibsə, biz öz dualarımızla o toxumu hər zaman ya Rəbbim suvaracağıq. Amma onu cücərtmək yalnız səndəndir, Ata Tanrı. Qoy o toxum onların həyatında cücərsin, bəhrə gətirsin və onlar diz çökərək, ürəklərini sənin huzuruna çökərək ya Rəbbim, sənə təslim olsunlar İsa Məsihin dir adı ilə. Ya Rəbbim, səni eşidən və səni qəbul eləməyən hər kəsi sənin huzuruna qaldırıram. Onlar bu dünyanın ya Rəbbim qaranlığını daha üstün seçdilər. Həyatının istiqaməti hara olduqlarını onlar bilmirlər. Onlar aldanıblar ya Rəbbim iblis tərəfindən, yalançı peyğəmbərlər tərəfindən. Bəlkə də öz yalançı xəyalları tərəfindən, öz düzgün olmayan yolları tərəfindən aldanıblar ya Rəbb, ya İsa Məsih. Amma sən hər kəsi sevirsən. Sən heç kəsin arasında fərq qoymursan, ya Rəbbim. Sən yalnız və yalnız məhəbbətinlə hərəkət eləyirsən. Ata Tanrı, onların hər birini sən huzuruna qaldırıram. Mən iman edirəm, sən bizim dualarımızı hər dəfə eşidirsən. Sən insanları elə belə bizim qabağımıza çıxartmırsan. Və biz hər biri üçün dua eləyirik, ya Rəbbim. Dua eləyərək sənin huzuruna gətiririk. Sənə minnətdarıq ki, ya Rəbbim, sən bu cürnə fürsəti bizə verirsən. Sənə bunun üçün minnətdarım, ya Rəbb. Ya Rəbb, ya İsa Məsih. Ailələri sən huzuruna gətirirəm, Ata Tanrı. Dörd bir tərəfdən, ya Rəbbim, xoşa gəlməz bir şeylər eşidirəm. Ailələr haqqında, münasibətlər haqqında, bir-birlərinə davranış haqqında, ya Rəbbim, ya Rəbb, ya İsa Məsih. Ata Tanrı, ailə dağıldıqda insanlar bədbəxt olur. İnsanlar hərəsi bir çamura yıxır özünü. Bəlkə bir-birinin acığına, bəlkə neynəyəcəyini bilmədiyi halda, ya Rəbbim, səndən istəyib səndən dilirəm, Ata Tanrı, ya Rəbbim. Yalvarıram sənə, ya Rəbbim. Bu ailələrin üzərində sənin nəzərin olsun. Qoy bu ailələrin içində bu soyuqluq, bir-birinə qarşı kin, küdurət tamamilə yox olsun, ya Rəbbim. Sən bizə bir ailə nümunəsi oldun. Necə ki, sən bizi sevdin və öz ailən üçün var olduğun hər bir şeyi qurban verdin. Amma indiki ailələr bir-birinə qarşı heç bir şey qurban vermək istəmirlər. Bir-birlərini düşmən gözü ilə görürlər. Aralarında bir o qədər böyük məsafə var ki, bir evin içində yaşamaqlarına baxmayaraq, ya Rəbb, ya Rəbb, ya İsa Məsih. Sənin kəlamın deyir ki, ər-arvadı bir olaraq yaratdım. Ana, ata qalır bir kənarda, ər-arvad birləşərək bir sütuna çevrilir və öz sütun öz evladlarına dayaq olur, çıraq olur, işıq olur. Amma indiki ailələrdə, ya Rəbbim, nə birlik var, nə sütun var. Az qalırlar ki, bir-birlərini parçalayalar, az qalırlar ki, bir-birlərini öldürələr, ya Rəbbim.
Bu nə münasibətlərdir ailələr içində. Bu nə fikirlərdir, bu nə düşüncələrdir. Ya Rəbbim, iblislər o qədər hücum eləyir ki, bu ailələrə. Bu ailələr də səndə ya Rəbbim bərqərar olmadıqlarına görə bu iblislərə uyaraq ya Rəbbim, elə iblislərin qulu olaraq bir-birlərinə soyuyurlar, bir-birlərinə məhəbbət əvəzinə nifrət eləyirlər, bir-birlərinə əl tutmaq əvəzinə bir-birlərinə təpik vururlar. Evladlar da bunu görərək ya Rəbbim, eynən o cür nə böyüyür. Böyüyəndə onlar da öz ailələrini bir firon kimi incidirlər. Qızlar da getdiyi bir ailələrdə ya Rəbbim bərqərar ola bilmirlər. Ata Tanrı, ya Rəbbim, bu düzgün olmayan münasibətləri, bu düzgün olmayan fikirləri tamamilə darmadağın elə ya Rəbbim. Ya Rəbbim, qoy ailələr birləşsin. Qoy ailələr qovuşsun. Qoy bu ər-arvad arasında olan soyuqluqlar yox olsun tamamilə. Hərəsi bir yorğanı öz üzərinə çəkməsin. Mən evin böyüyüyəm, yox, mən evin böyüyüyəm. Sən kişini evdə ya Rəbbim bir baş olaraq qoydun. Qadını ona bir köməkçi olaraq qoydun. Qadın zərif bir məxluq olduğu üçün ya Rəbbim, sən yükü daha çox payını kişiyə verdin. Amma indiki ailələrdə hər şey tam tərsinədir ya Rəbbim. Kişilər bütün yükünü üzərindən ataraq qadınların üzərinə atır. Qadınlar o yükü daşıyaraq bezirlər və başlayırlar gözlərini başqa insanlara tikməyə, nəfsini başqa ailələrə tikməyə. Ya Rəbbim, nələr baş verir? Ata Tanrı, qoru, hər bir ailəni qoru, ya Rəbbim. Müqəddəs qanını bəyan eləyirəm bütün ailələrin üzünə. Müqəddəs qanını bəyan eləyirəm arvadların üzərinə, ya Rəbbim. O əxlaqsız düşüncələrini onların başlarından tamamilə rədd elə, ya Rəbbim. Pis fikirlər ağıldan başlayır, ya Rəbbim. Sonra o ağılda bərqərar olaraq o ürəyə gedir və insan başlayır bu səhv addımları həqiqətən atmağa. Ya Rəbbim, müqəddəs qanını hər birinin ağlına, düşüncəsinə bəyan eləyirəm. Qoy o səhv fikirlər, səhv düşüncələr insanların evini yıxmasın, insanların münasibətlərini yıxmasın. Ya Rəbbim, ya İsa Məsih, Ata Tanrı. Mən iman eləyirəm, ya Rəbbim, sən bizim dualarımızı eşidirsən. Mən iman eləyirəm, ya Rəbbim, və bilirəm ki, ya Rəbbim, bizim ağlımızda, düşüncəmizdə olan hər bir ailənin üzərində sənin əlin vardır, müqəddəs qanun vardır, ya Rəbbim. Sənə hər şey üçün minnətdaram, Ata Tanrı. Halleluya, ya Rəbbim. Halleluya, Ata Tanrı. Halleluya.